Restoran, kafe və çay evlərinin fəaliyyəti dayandırıldı. Xüsusi karantin rejiminin sərtləşdirilməsindən irəli gələrək 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-a dəq ölçən bütün ərazisində Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarı ilə Müəyyən edilmiş iş və xidmət sahələri istisnə olmaqla digər sahələrdə iş və xidmətlər dayandırılır. Sonxaber.az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında Operativ Qərar Qahın ölkə ərazisində xüsusi karantin rejiminin müddətinin uzadılmasına dair qərarında bildirilir. Bütün ticarət obyektlərinə, ictimai yaşayış obyektlərinə o cümlədən restoran, kafe və çay evlərinə müştəriləri yalnız çatdırma xidmətlərinin göstərilməsi və, və ya onlayn satışa icazə verilir.